Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Şəbnəm Tovuzlu Azərbaycanı tərk etmək niyyətində olduğunu açıqlayıb. Türkiyəyə yollanan ifaçı təyyarədən görüntülərini izləyiciləri ilə bölüşüb. O, bundan sonra tez-tez İstanbula gedəcəyini açıqlayıb. Biraz hər şeydən uzaq olmaq üçün gedirəm. Çox yorğunam. Ola bilsin, artıq İstanbula daha çox gedib gələm. Hətta orada yaşamağı belə düşünürəm. İstanbula çatar-çatmaz alış-verişə yollanan Tovuzlu özünə 25 dəst libas aldığını bildirib. Hər il gəlirəm özümə buradan alış-veriş edirəm. Çox gözəl libaslar var. Bakıda 400-500 manata olan geyimlər burada 200-300 dollardır. Özümə shopping edirəm. Azı 25 dənə libas aldım.